Salam əziz tamaşaçılar, bir daha əsas məsələdə sizinlə salamlaşırıq. Bakı Konqres Mərkəzindən təqdim edirik verilişimizi. Bilirsiniz ki, paytaxtımızda mühüm bir tədbir keçirilir. Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər görüşü və bu görüş çərçivəsində artıq sizə məlumat vermişik ki, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi The Complete Elimination of Colonialism, yəni kolonializmin tamamilə ləğvi mövzusunda mühüm bir tədbirə imza atdı bugün. Kommunike də qəbul olundu iştirakçılar tərəfindən. Xüsusilə də Fransadan çox böyük qatılım var idi bu tədbirə, hörmətli tamaşaçılar. Nəyə görə Fransadan? Ona görə ki, Fransa bugün dünyada neokolonializm siyasəti ilə dırnaqarası xüsusilə fərqlənən bir ölkədir. Başqalarına dərs vermək niyyətindədir. Hər zaman bilirsiniz, dünyanın istənilən nöqtəsində problem ocaqları yaratmaqda maraqlıdır bu dövlət. Çoxlu sayda misallar çəkə bilərik. Amma xüsusilə də son vaxtlarda Cənubi Qafqaz bölgəsində sülhün, sabitliyin yaradılmasına Fransa tərəfindən ciddi maneələrin olduğu da açıq-aşkar görünür. Və bu mənada Azərbaycan xalqı da o cümlədən dünyanın o praqmatik dairələrdə sual verirlər. Fransa başqa yerdə problem axtarır. Bəs öz ərazisində nə üçün bu xalqlar üçün yaratdığı çətinlikləri, problemləri diqqətdən yayındırmaq istəyir? Bu istiqamətdə addımlar atır. Hansı addımlar atır? Bunların mahiyyəti nədən ibarətdir? Bax, əsas məsələdə bir daha bu məsələnin üzərinə gedəcəyik, əziz tamaşaçılar, kiminlə? Fransadan olan qonaqlarımızla. Həmin qonaqlar bugünkü tədbirdə iştirak ediblər. Xatırladım ki, Fransanın bilirsiniz, D'Outre-mer adlandırılan dəniz aşırı koloniyaları bu gün də mövcuddur. Onların əhalisi hazırda da Fransa zülmündən, bu cür ifadə etsək, yəqin ki, yanılmarıq. Çünki bunlar faktlardır, tamaşaçılar. Eşidəcəksiniz az sonra Fransa nələr edir bu xalqlara. Bax, onlardan da bugün D'Outre-merdən olan qonaqlarımız da var. Kimlərdir? Jean-Victor Castor, Fransa Respublikasının Milli Assambleyasının deputatıdır. Eyni zamanda Fransız Gviyanasını, Guyane Française deyilən ərazini Cənubi Amerikada yerləşir, təmsil edir. Digər qonağımız isə Francis Karoldur. O isə Martinikin Azadlığı Partiyasının nümayəndəsidir. Martinik də bugün Fransa koloniyası hesab olunur. Onun Fransız zülmündən əziyyət çəkən bölgələrdən biridir. Hörmətli əsas məsələnin tamaşaçıları. Beləliklə qonaqlarımızı salamlayaraq proqrama başlamaq istərdim. Merci beaucoup pour d'avoir accepté notre invitation, participer dans cette émission. Je vous remercie les deux. Avec votre permission, Monsieur Carole, je voudrais bien commencer par Monsieur Castor, le député du Parlement français. Alors, vous représentez Guyane Française, ça je sais très bien. On pose cette question pendant votre discours. J'ai fait attention que vous avez parlé les différentes violations de votre droit par la République française. Il s'agit de quoi? Qu'est-ce qu'elle fait la France avec votre pays, Guyane? Moi, personnellement, j'ai été une fois... C'était une fois dans votre pays, c'était plaisir de voir, c'était très très beau pays. J'ai aimé donc Guyane. Alors racontez s'il vous plaît, qu'est-ce qu'elle fait la France en violant votre droit? Alors tout d'abord, je veux vraiment remercier donc, la télévision de nous recevoir et de nous permettre à cette occasion de parler au peuple d'Azerbaïdjan et aux autres personnes qui vont nous écouter. La France est un pays, une puissance qui a colonisé la Guyane dans les années 1500 et qui a, en arrivant, considéré qu'il n'y avait personne. Et je rappelle que les peuples autochtones, les peuples amérindiens, vivent depuis des millénaires sur ces terres. Ils étaient plusieurs millions en Amérique du Sud et aujourd'hui, par exemple en Guyane, il en reste un peu moins de 10 000. Et en 2023, jusqu'à maintenant, leurs droits ancestraux, historiques, ne sont pas reconnus par la France. Notamment, il y a la Convention 169 de l'OIT qui consacre les droits des peuples autochtones et la France refuse de ratifier cette convention. Le principal problème qui concerne les peuples autochtones, c'est la question de la restitution des terres.
Et aujourd'hui, avec l'ensemble des populations, notamment les personnes d'origine africaine qui ont été déportées au moment de la traite négrière et qui composent effectivement aujourd'hui une grande majorité de cette population guyanaise, eux non plus n'ont pas droit à la terre. Donc là, moi je fais campagne sur la revendication essentielle de la restitution des terres, puisque aujourd'hui, plus de 90% des terres de Guyane sont administrées de façon totalement illégitime par le préfet, qui est le représentant du gouvernement français sur notre territoire. Donc il y a plein d'autres problématiques, mais la problématique foncière est une problématique qui est transversale, parce que quand vous n'avez pas accès et quand vous ne maîtrisez pas la terre, ce sont vos origines, c'est votre histoire. Il y a un rapport entre nos communautés et la terre, comme dans tous les pays du monde. C'est pour l'agriculture, c'est pour l'autosuffisance alimentaire, c'est pour notre capacité à installer des sites, à aménager, à faire des routes, à faire des ouvrages d'art. C'est aussi pour des équipements de santé, des équipements d'éducation. Il faut savoir que, par exemple, les élus locaux de nos territoires doivent demander à ce préfet d'attribuer des parcelles de terre. Et un maire peut se voir refuser par le préfet donc l'attribution des terres. Or, la Guyane, c'est 8 400 000 hectares. 8 400 000 hectares. Et certaines mairies ne sont même pas propriétaires des terres où est située la mairie elle-même, le bâtiment municipal. Ouais, moi, excusez-moi, une autre question pour monsieur député du Parlement français. Plusieurs fois, par exemple, moi-même, j'avais posé des questions aux représentants français, disons les députés, les ministres, les différents politiciens français. Je posais les questions pourquoi vous abusez les droits des gens qui habitent d'outre-mer, ces pays, ces régions. Ils disaient que, par exemple, nous avons amené la culture, nous avons amené les différents services au niveau à ces régions. Est-ce que c'est juste? Non, c'est totalement faux. Il faut savoir que avant la loi de décentralisation, qui est dans les années 80, très sincèrement, la majorité des établissements scolaires ont été construits après cette période-là. La France n'avait absolument rien fait. Ce sont les élus locaux et avec d'énormes difficultés, puisque vous avez déjà le problème de l'accès au foncier, mais l'accompagnement même de construire des écoles. Ça a été extrêmement compliqué pour les collectivités, pour les maires, pour les différentes institutions du chez nous. Mais il faut savoir que la France n'a pas, depuis qu'elle occupe nos terres, n'a jamais eu la volonté très claire de développer, même surtout économiquement, nos territoires. Qeyd etmək lazımdır ki, bu torpaqların inkişafı, oraya investisiya yatırılmasında ən başlanğıcdan, yəni kolonyalizm yaradılmasının başlanğıc mərhələlərindən bəri heç də bu torpaqların inkişafında maraqlı olmamışdır. Və onlarda əsas marağı burada su, qaz və neft və digər resurslara çıxışlar, onların mənimsəlməsini şərait yaratmaq onların əsas məqsədləri olmuşdur. Eyni zamanda bunlar yeraltı faydalı qazıntılar, yeraltı sərvətlərin ələ keçirilmişlər və yerli xalqlar bu hüquqlardan məhrum edilmişlər. Et nous sommes devenus une société que de consommation. Ouais. On va continuer bien sûr avec vous, avec grand plaisir. Ouais. J'attends un petit peu que le traducteur finisse sa traduction. Alors on continue avec monsieur Francis Carole. Vous représentez donc Martinique, le département français, je pense, hein, Martinique, et représenter la partie de la libération de Martinique. Représentant de cette partie, en lisant donc. Salam əziz tamaşaçılar, bir daha əsas məsələdə sizinlə salamlaşırıq. Bakı Konqres Mərkəzindən təqdim edirik verilişimizi. Bilirsiniz ki, paytaxtımızda mühüm bir tədbir keçirilir.
Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər görüşü və bu görüş çərçivəsində artıq sizə məlumat vermişik ki, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi The Complete Elimination of Colonialism, yəni kolonializmin tamamilə ləğvi mövzusunda mühüm bir tədbirə imza atdı bugün. Kommunike də qəbul olundu iştirakçılar tərəfindən. Xüsusilə də Fransadan çox böyük qatılım var idi bu tədbirə, hörmətli tamaşaçılar. Nəyə görə Fransadan? Ona görə ki, Fransa bugün dünyada neokolonializm siyasəti ilə dırnaqarası xüsusilə fərqlənən bir ölkədir. Başqalarına dərs vermək niyyətindədir. Hər zaman bilirsiniz, dünyanın istənilən nöqtəsində problem ocaqları yaratmaqda maraqlıdır bu dövlət. Çoxlu sayda misallar çəkə bilərik. Amma xüsusilə də son vaxtlarda Cənubi Qafqaz bölgəsində sülhün, sabitliyin yaradılmasına Fransa tərəfindən ciddi maneələrin olduğu da açıq-aşkar görünür. Və bu mənada Azərbaycan xalqı da, o cümlədən dünyanın o pragmatik dairələrdə sual verirlər. Fransa başqa yerdə problem axtarır. Bəs öz ərazisində nə üçün bu xalqlar üçün yaratdığı çətinlikləri, problemləri diqqətdən yayındırmaq istəyir? Bu istiqamətdə addımlar atır. Hansı addımlar atır? Bunların mahiyyəti nədən ibarətdir? Bax, əsas məsələdə bir daha bu məsələnin üzərinə gedəcəyik, əziz tamaşaçılar, kiminlə? Fransadan olan qonaqlarımızla. Həmin qonaqlar bugünkü tədbirdə iştirak ediblər. Xatırladım ki, Fransanın bilirsiniz, D'Outre-mer adlandırılan dəniz aşırı koloniyaları bu gün də mövcuddur. Onların əhalisi hazırda da Fransa zülmündən, bu cür ifadə etsək, yəqin ki, yanılmarıq. Çünki bunlar faktlardır, əziz tamaşaçılar. Eşidəcəksiniz az sonra Fransa nələr edir bu xalqlara. Bax, onlardan da bugün D'Outre-mer'dən olan qonaqlarımız da var. Kimlərdir? Jean-Victor Castor, Fransa Respublikasının Milli Assambleyasının deputatıdır. O, Fransız Gviyanasını təmsil edir. Millət vəkili olmasına rəğmən Gviyananın bugün Fransız zülmündən əziyyət çəkdiyini hələ çıxışında da ifadə etdi. Digər qonağımız isə Francis Karoldür. O, Martinikin Azadlığı Partiyasının təmsilçisidir, əziz tamaşaçılar. Bax, bugün onların hər ikisi ilə bizim mühüm müzakirələrimiz olacaq. D'abord, je vous remercie pour votre participation dans cette émission. Onların hər ikisinə təşəkkür edirəm proqramımızda iştiraklarına görə. Avec votre permission, je commence par Monsieur Député. Onun icazəsi ilə cənab Castorla başlamaq istərdim. Monsieur Castor, pendant votre discours, plusieurs fois, vous avez souligné que il y a une violation votre peuple guyanais par l'autorité, par l'État français. Il s'agit de quoi? Yəni, sual verdim ki, çıxışınızda dəfələrlə vurğuladınız ki, sizin ölkəniz, sizin xalqınız Fransa tərəfindən müxtəlif səpkili təzyiqlərə məruz qalır, hüquqlarınız tapdanır. Bax, bunun mahiyyəti nədən ibarətdir? Allez-y, le parole est à vous. Tout d'abord, je tiens à vous remercier de me recevoir ici au nom du peuple guyanais. Et je remercie cette possibilité de parler au peuple d'Azerbaïdjan. Hər şeydən əvvəl mən sizə təşəkkür etmək istəyirəm. Belə bir şərait yaratmışsınız ki, yəni Gviyana xalqı adına təşəkkürümü bildirirəm ki, şərait yaratmışsınız ki, öz fikirlərimi sizə və Azərbaycan xalqına çatdırım. Alors, il faut savoir que dans les années 1500, la France est arrivée donc en Amérique et avec le dit Christophe Colomb, mais en réalité, il y avait déjà des millions de personnes, les peuples autochtones amérindiens qui vivaient sur ce territoire. Et en fait, la France les a spoliés de leurs droits historiques, leurs droits ancestraux. Bildirir ki, məlumdur ki, 15-ci əsrdən başlayaraq Fransa həmin bu ərazilərə gəlib və indi bunu Christopher Columbun adı ilə bağlasalar da, amma ondan başqa da yəni bu ərazilərin tutulması, kolonizə edilməsi üçün müxtəlif səylər olub. Bu da tarixdən məlumdur ki, yerli xalqların hüquqlarının yəni bu mənada tapdalanması yəni tarixən olan bir məsələdir. Et aujourd'hui, ils sont moins de 10 000, donc on les a minorisés dans le territoire. Et en 2023, jusqu'à maintenant, la France n'a pas ratifié la Convention 169 de l'OIT qui donne des droits des peuples autochtones. 169 de l'OIT, l'Organisation internationale du travail. Beynəlxalq Əmək Təşkilatının 169-cu konvensiyası var
Fransa bildirir ki, bu günə qədər onu ratifikasiya etməyib, yəni təsdiq etməyib. Bu da təbii ki, o azlıqların hüquqlarının bilavasitə tapdalanmasına şərait yaradan bir fenomendir. Və bu nöqteyi nəzərdən gəlin fikirlərini eşidək. Alizi. Et l'un des premiers droits concernant les peuples autochtones, c'est le droit à la terre. C'est-à-dire, aujourd'hui, l'administration française gère plus de 90% du territoire et les peuples autochtones eux-mêmes, qui sont légitimes, ne peuvent pas y avoir droit. Bildirir ki, yəni yerli xalq, otoxton xalq bu hüquqlara malik deyil. Misal üçün gəlmələr Gviyana ərazisinin təxminən %90%-dır. 90%-ni torpaqları onlara məxsusdur, amma yerli xalqın cəmi 10% öz torpağı, halbuki buranın yerli əhalisi, aborigen əhalisi məhz onlardır. Onlara Fransa belə bir hüququ tanımır, bax bildirir. Janab Castor. Allez-y, continuez. Et ce qu'il faut savoir, c'est que la superficie de la Guyane, c'est la superficie de l'Azerbaïdjan. Yəni ümumi götürsək, Gviyananın ərazisi, yəni Fransız Gviyanasının ərazisi təxminən Azərbaycan ərazisi boydadır. Yəni 83 mil 83 000 km². Yəni 83 min kvadrat kilometr ərazisi var. Alors, en dehors de la question de la terre, concernant les peuples autochtones, la question du droit de la terre, ça concerne aujourd'hui toute la population guyanaise, qui est à peu près un peu plus de 350 000 habitants. 350 min əhalisi var, yəni c'est avec origine française, c'est ça? Ouais, tous les habitants, puisqu'entre-temps, il y a eu l'esclavage, etc. 350 min yəni əhalisi var. Bilirik ki, burada tarixən quldarlıq da Fransa tərəfindən yəni tətbiq olunub. Bu mənada da yəni dediyim problem bütün əhalinin, bütün Guyana əhalisinin problemidir. Tous les habitants de Guyane, les élus, les agriculteurs, les socioprofessionnels, les gens qui ont dans le monde économique, les habitants eux-mêmes, les familles, chacun pourrait avoir un lopin de terre, une parcelle de terre, mais ce n'est pas possible. Il faut demander l'autorisation au préfet, aux représentants de l'État. Yəni bizim doğal təbii haqqımızdır ki, yəni o torpaqlara sahib olaq. Amma indi siz düşünün ki, bu hüququ əldə etmək üçün otorizasyon, yəni icazə alınmalıdır kimdən? Fransa dövlətini təmsil edən prefektdən icazə alınmalıdır. Yəni belə bir ce préfet, bien sûr, il est représentant de Paris, qui vient de Paris, c'est ça? Il est nommé par Paris et c'est lui qui réalise la politique de Paris. Quelqu'un local, c'est ça? Və həmin prefekt də mütləq şəkildə Paris tərəfindən təyin olunur. Özü də yerli insanlardan seçilmir o. Məhz Fransadan birbaşa həmin o Parisdən göndərilir və o da təbii ki, mərkəzi hakimiyyətin maraqlarını təmsil edir. J'ai une autre question importante. Alors, vous parlez des problèmes donc locaux à Guyane française, la violation de la part de l'autorité française, mais cette autorité, bien sûr, préside par le président Macron, c'est ça? Oui, c'est ça. Je voudrais bien poser cette question. Je pense que chaque journaliste qui a la dignité doit poser cette question. Pourquoi M. Macron, je sais qu'avant son élection, il avait parlé plusieurs fois des problèmes des régions françaises, surtout des régions d'outre-mer, etc. Pourquoi il ne réside pas votre problème? Je peux poser cette question. Bien sûr. Yəni Fransa prezidenti seçilməmişdən əvvəl cənab Macron dəfələrlə səfərlərində sualın mahiyyəti budur. Bax sizin kimi bölgələrin problemləri haqqında söz vermişdi, danışmışdı bu barədə. İndi mənim sualım ondan ibarətdir ki, ölkənizi idarə edən Monsieur Emmanuel Macron nə üçün o problemlərinizi həll etmir? Allez-y. Non, mais très clairement, très clairement, M. Macron, il continue la politique de l'État colonial français, c'est-à-dire la spoliation, le vol de la terre, mais c'est aussi dans le monde, au niveau culturel, c'est la négation de nos cultures, la négation de notre économie. Il nous empêche de commercer, de circuler librement dans notre environnement. La Guyane est le seul pays en Amérique du Sud qui n'est pas indépendant, qui n'a pas sa souveraineté. Ouais.
Əvvəla ondan başlayım ən son cümləsindən. Yəni Gviyana, Fransız Gviyanası Cənubi Amerikada yeganə ölkədir ki, müstəqil deyil. Bundan başlayaq. Ümumiyyətlə siz deyirsiniz Macronun bu belə deyək siyasəti haqqında. Bu Macron əslində Fransa dövlətinin siyasətinin davamçısıdır. Yəni o siyasəti bu gün də davam etdirir. Bizim sərbəst hərəkət etmək, ticarət etmək, mədəniyyətimizlə bağlı məsələlər haqqında qərarlar qəbul etmək hüququmuz yoxdur, deyir cənab deputat, Fransa parlamentinin deputatı. On va continuer avec vous, si vous voulez. Je passe, mən keçirəm cənab Francis Carola, o Martinique'in Azadlığı Partiyasının nümayəndəsidir. En lisant votre position, surtout donc le mot la libération dans mon cerveau, donc on se crée un peu une telle question. Il s'agit de quoi? Vous voulez l'indépendance, la libération de la République française? Si oui, pourquoi? Sual yaranır beynimdəki, yəni burada sizin dedim ki, partiyasınızın isminin adını oxuyanda burada azadlıq sözü var dedim. Siz nə istəyirsiniz? Fransadan ayrılmaq mı istəyirsiniz? Sualını verdim bizim qonağımıza. Merci de nous avoir invités, puis nos salutations aux téléspectateurs de votre chaîne qui nous font l'amitié de nous écouter. Libération parce que nous sommes... Il faut que je traduise cette phrase. Oui. D'accord. Mən istərdim ki, təşəkkür edim dəvət etdiyinizə görə. İlk növbədə bu şəraiti yaratmışsınız ki, dost Azərbaycan xalqına öz mesajlarımı Azərbaycan televiziyası vasitəsilə çatdırım. Allez-y. Libération parce que nous sommes une colonie française, que cette colonisation s'exprime sous la forme de l'économie, sous la forme militaire, sous la forme de la culture, et sous la forme aussi de l'économie. Ouais. Et la politique, bien sûr. Bildirir ki, nə üçün azadlıq ifadəsi? Çünki biz həqiqi azadlıq istəyirik. Fransadan o baxımdan ki, siyasi, iqtisadi, hərbi, mədəni nöqteyi nəzərdən bizim heç bir azadlığımız yoxdur. Məhdudlaşdırılıb Fransa dövləti tərəfindən. Allez-y. Nous considérons que nous ne sommes pas français. Nous sommes des Martiniquais. Il y a une nation martiniquaise, il y a un peuple martiniquais différent du peuple français, différent de la nation martiniquaise et de la nation française. Bildirir ki, yəni bizim dediyimiz nədir? Bax, biz fransız deyilik. İlk növbədə bunu qəbul etsinlər. Bizim ayrı millətimiz var. Biz Martinik yəni xalqıyıq, özümüzün dilimiz, özümüzün mədəniyyətimiz var və bu Fransa mədəniyyəti və fransız dili deyil. Ayrıca bir identifikasiyamız var. Yəni bu ifadəni işlədək. Il y a un problème avec ça, si vous comptez que nous sommes un peuple, nous considérons d'être un peuple différent. Est-ce qu'il y a un problème criant par la France contre votre identité nationale? Absolument. Belə bir problem varmı, yəni milli identifikasiyanıza bağlı? La France ne reconnaît pas d'identité nationale autre que son identité nationale. Et c'est pourquoi la France, dans son histoire, a toujours voulu assimiler les autres groupes. Le thème d'assimilation, c'est cette stratégie qui consiste à faire en sorte que vous perdiez votre culture au profit de la culture française. Bildirir ki, Fransa tarix boyu bu siyasəti aparıb, yəni sıxışdırılma siyasətini və assimilyasiya. Assimilyasiya nə deməkdir? Assimilyasiya o deməkdir ki, yəni başqa xalqların identifikliyini qəbul etməmək. Yəni onların belə deyək fransızlaşması bu cür ifadə edək. Yəni buna çalışır Fransa. Ici j'ai une autre question importante parce que nous sommes juste à la fin de notre émission. Monsieur Macron toujours il veut donner la leçon aux autres pays. Par exemple, surtout il parle des droits donc des droits des gens, des habitants de Karabakh, origine arménienne, mais les citoyens d'Azerbaïdjan. Moi, comme journaliste azerbaïdjanais, est-ce que j'ai le droit de poser cette question? Pourquoi M. Macron ne donne pas ces droits sur lesquels il parle toujours aux citoyens propres de son pays? Alors, plusieurs choses. D'abord, la France, qui se présente comme le pays des droits de l'homme, réprime ses citoyens quand il y a des manifestations. On l'a vu pour les Gilets jaunes, mais on l'a vu aussi pour la mort de Naël, qui est un descendant d'immigrés. Vous savez,
En France, après la Seconde Guerre mondiale, les Français ont fait venir massivement des Maghrébins et des Africains pour reconstruire l'économie. Ouais. Et Naël, c'était un petit-fils de ces immigrés-là. Sual verdim ki, yəni cənab Makron milli azıqların hüquqları haqqında danışırsa, onlara belə deyək ki, misal üçün Azərbaycan Qarabağ bölgəsində yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarını güya qorumaq istəyirsə, nə üçün öz ölkəsində bunu etmir? Və güldü, cavab verdi ki, siz haqlısınız. Elə ən son Nailin 17 yaşlı, yəni gəncin, Əlcəzair əsilli gəncin öldürülməsi Fransız polisi tərəfindən hər şeyi ifadə edən məsələdir. Yəni bu siyasəti Fransa dövləti həyata keçirir. Juste à la fin, j'ai une autre question, mais très bref parce que il faut que nous finissions notre émission. Alors, il s'agit de discours du président Aliyev. Ilham Aliyev, hier, son Excellence s'est exprimé que la France doit donc s'excuser des peuples qui ont été exploités, qu'elle avait massacrés, qu'elle avait commis, perpétré les différents génocides dans son histoire. Est-ce qu'il a raison? Cənab Prezident dünənki çıxışında bildirmişdi ki, Fransa üzr istəməlidir etdiyi cinayətlərə görə həmin xalqlardan. O sualı verirəm ki, bununla bağlı mövqeyiniz nədir? Très clairement, nous avons tous apprécié l'intervention devant la NAM du président de l'Azerbaïdjan qui n'a fait que dire la vérité. La France, historiquement, a colonisé militairement, a exproprié, a pratiqué un génocide vis-à-vis des peuples autochtones, a organisé la traite négrière en déportant les personnes d'Afrique. Et donc, nous ne pouvons que confirmer ces exactions de l'État colonial français. Okay, merci beaucoup. Bu suala cavab verdi ki, əlbəttə Azərbaycan prezidenti haqlıdır. Biz çox böyük təəssürat aldıq onun o çıxışından və təbii ki, Fransa, yenə təkrar edirik, törətdiyi bu soyqırımlarına, cinayətlərə görə cavab verməlidir və bu istiqamətdə mütləq üzr istəməlidir, real addımlar atmalıdır. Merci beaucoup pour votre participation dans cette émission. Əziz tamaşaçılar, qonaqlarımızı bir daha xatırlatmaq istərdim. Jean-Victor Castor, o Fransa Respublikası Milli Assambleyasının deputatıdır, Fransız Gviyanasını təmsil edir. Həmçinin Francis Karol, Martinikin Azadlığı Partiyasının nümayəndəsi əsas məsələnin qonaqları oldular.